Ötən həftə Rusiyanın Orenburg vilayətindəki məşhur Qara Delfin həbsxanasından 10 illik həbs müddətini başa vuran Taro ləqəbli məşhur mafiyoz Tariel Aniani İspaniyaya ekstradisi ediləcək. Virtual Azor xəbər verir ki, bu haqda Rusiya Daxili İşlər Nazirliyinin mətbuat mərkəzi məlumat yayıb. Məlumatda deyilir ki, Orenburg məhkəməsinin qərarı və ekstradisiya haqqında Avropa Konvensiyasının əsasında Aniani həbsxanadan çıxdıqdan sonra barəsində İspaniya Krallığında ekstradisiya prosedurunun başladılması üçün təcridxanaya yerləşdirilib. İspaniya hüquq mühafizə orqanları onu mütəşəkkil cinayətkar qruplaşma yaratmaqda və çirkli pulların yuyulmasında ittiham edir. Xatırladaq ki, Taro'nun həbs müddətinin başa çatması geniş rezonansa səbəb olmuşdu və mütəşəkkil cinayətkar qruplaşmaların fəaliyyətini izləyən ekspertlər onun düşmənlərindən qisas alacağını, nəticədə gangsterlər arasında yeni müharibənin başlayacağını təxmin edirdilər. Aniani həbsxanadan çıxdıqdan sonra Türkiyədə yaşamaq arzusunu ifadə etmişdi. Kütləvi informasiya vasitələri isə onun Gürcüstana deportasiya olunacağını gözləyirdi. Aniani 90-cı illərdən İspaniyada yaşayıb və Şakro Maladoy ləqəbli mafiyozla birlikdə şübhəli bizneslə məşğul olub. Onlar Avropada Rus mafiyasına başçılıq ediblər. 2005-ci ildə İspaniya polisi və xüsusi xidmət orqanları 400 xüsusi təyinatlının, zirehli transportyorların və vertolyotların köməyi ilə Rus mafiyasına qarşı iri miqyaslı əməliyyat keçirib. Şakro Maladoy da daxil olmaqla bir çoxları tutulub, Aniani gizlənə bilib və Rusiyaya qayıdıb. 2006-cı ildə Rusiya vətəndaşlığı alıb, 2009-cu ildə adam oğurluğu və reykətə görə həbs edilib.